Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Türkiyə Qarabağda möhtəşəm addıma hazırlaşır. Qəti vaxt açıqlandı, sentyabrın 2-sindən sonra. Türkiyə Qarabağdakı proseslərlə yaxından və daim maraqlanır. Bu günlərdə Müdafiə Naziri Hulusi Akar növbət dəfə bəyan etdi ki, Türkiyə həmişə Azərbaycanın yanındadır, bütün imkanları ilə ölkəmizi müdafiə etməyə hazırdır. Hesab edirəm ki, sentyabrın 2-sində Füzulidəki beynəlxalq hava limanının açılmasından sonra Türkiyənin bu proseslərdə hansı şəkildə iştirak etdiyini görəcəyik. Məncə bu iştirak möhtəşəm və qürur verici olacaq. Politoloq Qabil Hüseynli belə açıqlama verib. Qafan-Gorus yolunun ölkəmizdən keçən hissəsinin bağlanması haqqında məlumatlara münasibət bildirən politoloq qeyd edib ki, baş verənlərə adekvat olaraq yol bağlanıb. Bununla son günlərdə Ermənistanın Zəngəzur dəhlizinin açılması ilə bağlı sərgilədiyi təsirin qarşısını almaq niyyətindədir. Əgər bu baş verməsə, Azərbaycan Laçın dəhlizi üzərində nəzarəti bərpa etmək məsələsinə baxa bilər. Azərbaycan bu addımları atırsa, demək ki, nəyə çarxalanır? Baxın, sentyabrın 2-sində Füzulidə beynəlxalq hava limanı işə düşəcək. Hesab edirəm ki, bundan sonra Azərbaycanın müttəfiqlərinin hərbi transit səviyyəsi daha yüksək mərhələyə qalxacaq. Çünki Azərbaycan başa düşür ki, bölgədə vasitəçi olan Rusiya artıq öz missiyasını sədaqətlə yerinə yetirmir. Buna görə də Azərbaycan yeni müharibəyə hazırlıq görür.